Təşəkkür edirəm. Rusiya-Ukrayna müharibəsi ilə bağlı Trampın konkret olaraq mövqeyi və siz qeyd etdiyiniz kimi səbrin tükənməyi. Çox təəssüf ki, bu 100 gündə onun səbri tükənmədi. Yəni bilirsiniz necədir? 100 gündə biz gözləyirdik ki, bu 100 günə hər hansı şəkildə bir 100-cü günə bir səbri tükənəcək və bir konkret artıq ən azı ritorikasında bir kəskin ifadələr işlədəcək. Çox təəssüf ki, olmadı. Amma hətta mən hesab edirəm ki, artıq müəyyən dərəcədə tam səbri tükənməsə də artıq müəyyən iradlarını bildirməyə başlayıbdır. Hətta nəinki özü, Sevinç xanım, bütövlükdə komandası. Ən antipatik çıxışları ilə məşhur olan Vance, yəni vitse-prezident belə 2 gün bundan əvvəl, 3 gün bundan əvvəl çıxış elədi. Dedi ki, Rusiya danışıqlarda həddindən artıq çox şey istəyir. Yəni bilirsiniz, artıq bu Vance'in dilindən səsləndi ki, həddindən artıq çox şey istəyir. Bununla isə razılaşmaq mümkün deyil. Elə növbəti gün Trumpa jurnalistlər sual verəndə ki, siz Vance'in bu dəyərləndirməsini necə qiymətləndirirsiniz ki, yəni ki, dedi ki, mən Vance'in dediklərini düzgün qiymətləndirirəm. Həqiqətən Rusiya çox şey istəyir. Ona görə də həlledici qərarların qəbul edilməsinin vaxtıdır, zamanıdır. Belə bir ifadə işlətdi. Yəni bunu Ukrayna mətbuatı da yazdı, təbii ki, Amerika mətbuatı da yazdı ki, həlledici qərarların verilməsinin vaxtıdır. Düz deyil, onun ardınca da siz deyən kimi deyirlər ki, biz vasitəçilikdən geri çəkilə bilərik. Vasitəçilikdən geri çəkilmək bu deməkdir ki, Trump bu işi bacarmadı. Trump buna gedərmi? Yəni ki, fikirləşər ki, tək özü, həm də Amerika Birləşmiş Ştatları nüfuzdan düşəcəkmi? Amma bu məsələnin başqa bir tərəfi də var, Sevinç xanım. Trump geri çəkilməsini Rusiya istəmir. Amerika Birləşmiş Ştatlarının danışıqlardan çəkilməsini Rusiya istəmir. Çünki bilir ki, əgər Amerika Birləşmiş Ştatları nümayişkənara şəkildə vasitəçilikdən geri çəkilirsə, o Rusiyadan imtina edib geri çəkilir, Ukraynadan yox. Əgər əvvəllər Ukrayna daha çox hədəf idisə, Zelenski daha çox hədəf idisə, amma indi açıq şəkildə Trump görür ki, yox, hələ indiyənə qədər bu 100 gündən artıq bir vaxtda Putin Trumpın heç bir təklifini qəbul etməyibdir. Hətta qeyd-şərtsiz 30 günlük atəşkəsə belə, yəni ki, razı olmayıbdır. İlk dövrdə hətta Trump da razılaşmışdı ki, Krım Rusiyanın de jure tanınması, yəni ki, o Krımın Rusiyanın ərazisi kimi de jure tanınması atəşkəsdən əvvəl. Sonra bundan imtina elədi. Yəni bilir ki, Ukraynaya hərbi yardımını, maliyyə yardımını artıracaqdır və perspektivdə daha da kəskin bir forma ala bilər. Bu isə belə deyək, iqtisadiyyata ağır olan Rusiya üçün çox pisdir, həm də ki, Avropa İttifaqı önə çıxacaqdır. Avropa İttifaqı ilə Trumpın, Amerika Birləşmiş Ştatlarının münasibətindəki o soyuqluq əriyib yenidən istiləşmə prosesinə keçəcəkdir. NATO güclənəcəkdir yenidən, bayaqdan axı geri çəkilirdi NATO'dan hansısa bir şəkildə ki, pulunuzu ayırın, özünüz bilərsiniz. Özdə indi iyunda da NATO'nun başqa Hollandiyada toplantısı olacaq dövlət başçılarının iştirakı ilə bəri başdan hətta deyirlər ki, Trump'ı tənqid etməyin orada, Ukrayna məsələsində yaxşı belə də ki, nəticələr əldə etmək istəyirsinizsə Trump'ı tənqid etməyin. O vaxta qədər də elə həmən görüşdə də. Yəni Rusiya bunu bilir ki, həqiqətən də Trump geri çəkilərsə daha çox artıq arxa planda Amerika Birləşmiş Ştatları görsənəcək, gücünü qoyacaq, Rusiya qarşı olacaqdır. Bu isə uzun müddət davam edə bilər.